Hörmətli həmvətənlər, əziz Azərbaycan xalqı, mənim dəfələrlə çıxışlarım olmuşdu. Buna yəqin ki, müşahidə edənləriniz olubdu. Qeyd edim ki, mənim hər iki valideynim torpaqlarımızın uğrunda gedən döyüşlərdə iştirak etmişlər. Hər ikisi Qarabağ müharibəsi veteranıdır. Anam 1997-ci ildə Qarabağ müharibəsi veteranı kimi keçmiş Xanlar rayonunun Xanlar şəhərində Heydər Əliyevin o devirki müvafiq fərmanının əsasən torpaq növbəsinə götürülmüşdü. Həmin devirdə anamla bir yerdə xidmət aparan şəxslərdən bir neçəsi Xanlar şəhərinin murud deyilən ərazisində torpaqla təmin edilmişdilər. Bir hissəsi isə qalmışdı ki, yəni növbəli əsasında veriləcəkdir. Bunu qeyd edim ki, 99-cu ildə bələdiyyə yarandıqdan sonra həmin növbəlikləri 2000-ci ildə bələdiyyəyə veriblər ki, qeyri-şərtsiz bələdiyyə bu növbəlikləri növbəli əsasında təmin etsin. 2000-ci ildən bugünə 20 il ötür. Ümumilikdə növbə isə 23 il davam edib. Mən qeyd edim ki, həmin bunu verən bu icra hakimiyyətinin birinci muavini Turan Əliyev 1997-ci ildə Xanlar şəhər icra nümayəndəsinin rəhbəri olubdu. Və anamı həmin şəxs növbəyə götürübdü. O cümlədən bizim evimiz Jek evi idi. İki otaqlı bir balaca evimiz var idi. Onu da Heydər Əliyevin o dövrki müvafiq fərmanına uyğun olaraq bir qəpik təmənna olmadan, bir qəpik maddiyyat ödənilmədən həmin evə qubca verilmişdi. Və anam torpaq növbəsinə götürülmüşdü, bax torpaq üçün. O cümlədən evimiz kiçik idi. Qeyd edim ki, 2000-ci ildən 2006-cı ilə qədər gözlədik. 2005-ci ilin sonlarında biz bildik ki, mənim anam qaraciyər xərçəngidir. Yəni, ümumi xəstəlikdən əziyyət çəkirdi. 2006-cı ildə anam öz ərizəsi ilə səhhətinə görə işdən çıxdı və gəldi Bakıda uzun müddətli müalicə oldu. Uzun müddətli müalicədən sonra yenidən rayonumuza qayıtdı. Burada qohumlarımızın evində qalıb müalicə olurdu. Və belə qərara gəldik ki, hələ görək də bunun üstündən 9 ildən artıq bir müddət keçibdi. Deməli, həmin 2006-cı ilin fevral ayında da rayona yeni bir icra başçısı təyin edilmişdi. Bu, Arif Seydov deyilən bir varlıq, canlı, xalqın qənimi. Və bu Turani Əliyev də özünə birinci mavin seçmişdi. Belə oldu ki, getdim mən bunların qəbuluna düşməyə. Bir dəfə düşənmədim, iki dəfə düşənmədim, üç dəfə düşənmədim. 21 yaşında gənc bir oğlan idim, mənə sayan yox idi. Bir icra başçısının qəbuluna düşmək belə olmurdu. Sonra mənim babam Böyük Vətən müharibəsi veteranı olmuşdu. Mənim nənəmin az çox babam öldükdən sonra, yəni belə deyim də, rayonda yəni babama görə nüfuzu var idi. İstənilən quruma söz çatdırmaq fikri var idi. Nənəmi götürdüm bir gün, getdik, biz növbəyə düşdük. Növbəyə düşdük, orada o qoçu Arif Seydov göstərişlər verdi bələdiyyə sədrinə, Turan Əliyevə ki, bu məsələni niyə icra eləməyibsiniz, indiyə qalıb belə elə. Və bunlar belə bir sənətin mənə verdilər, bu sənəti yenidən təkrar göstərirəm sizə. Ki, həqiqətən sizin ananız Göl-Göl Şəhər Bələdiyyəsində torpaq növbəsindədir və növbəli əsasında siz torpağınızı alacaqsınız. Bu, 2006-cı ilin 13 dekabrında verilirdi. 2020-ci ildir. Hələ biz torpağımızı ala bilməmişik. Və 2006-cı ildən bu günə kimi, hələ anamın sağlığında, anam 2007-ci ilin yanvar ayında dünyasını dəyişmişdi.
ölkə rəhbərinə, onun xanımına, aidiyyatı qurumlara müraciət etdik əlanımız halında. Arif Seydov yeni gəlmişdi. Cərəyanı çox idi, yəni göynə gedirdi. Deməli, növbədə bütün hamıya vədlər verirdi. Növbə deyirəm, qəbul günündə. Qəbul günü bitdikdən sonra isə öz işçilərinə bildirir ki, gedin kim nətər istəyir, elə də işləsin. Yəni, bunu mənə şəxsən 2007-ci ildə Mikail Hacıyev deyirdi ki, bizə başçı iclasda və sizə verilən vədlərin sonunda deyir ki, gedin kim necə bilir, elə də işləsin. Yəni, işləyin, yığın mənə gətir. Bugün şahidə olduğumuz icra başçılarının heç birindən Arif Seydovun da sərvəti geri qalır, nə də Arif Seydovun etdiyi əməllər. Və qeyd edim ki, mən 2007-ci ildə gəldim bələdiyyələrlə iş mərkəzinə. Mehdi Səlimzadənin yanına. Mehdi Səlimzadə məni qəbul elədi. Mehdi Səlimzadə də mənə ərzəmə aldı, Gəncə regionala göndərdi, nə bilim, belə bir işlər oldu. Amma heç bir nəticə olmadı. Sonra ara sıra mən müraciətlər edirdim Prezident Aparatına, Ədliyyə Nazirliyinə, Bələdiyyələrlə İş Mərkəzinə, sonra Kabinet Ministrə, Ombudsmana. Ombudsman Elmira Süleymanova məni şəxsən dəfələrlə qəbul edib. Bir dəfə şəxsən özü telefonu açıb mənə. Yəni, istəsəniz araşdırıb şahid ola bilərsiniz. Bir dəfə Göygöl rayonunda 2016-cı ilin iyun ayının 9-unda məni qəbul edib və 2016-cı ilin deməli 2016-cı ilin may ayının 11-ində isə Mehdi Səlimzadə Göygölə göstəriş vermişdi ki, təcili olaraq vətəndaş Həsənov Elnur Mahalovla torpaq məsələsi aradan qalxsın. Baxın. Qətiyyətlə aradan qaldırılsın. Yəni, bu barədə önce bunlar başladı sənət mənim toplamağa. İyun ayının 9-u mən Göygöldə Ombudsmanla görüşdüm. Ya 10-unda mı? 10-unda ya 9-unda. Nəsə, həmən günün səhərsi Mehdi Səlimzadə işdən çıxarıldı. Yəni, belə qərar verilmişdi ki, mənim torpağım ən qısa vaxtda verilməlidir. Ombudsman da yəni orada dedi ki, vətəndaşa kömək edilsin, elə belə. Hətta dedi ki, mən sabah, oğlum, gələrsən yanıma, Bakıya. Mən sənin yanımda Mehdi Səlimzadəni yığıb, Mehdi Səlimzadəyə də lazım olan tavşırıqları verəcəm ki, qanuna müvafiq qaydada bu iş icra olunsun. Ona görə ki, 19 il keçirdi. Qanun vahvi qaydada icra edilsin. Və aynı həmən gündə elə mən də Bakıya qayıtdım. Səhər elə həmən axşamı biz eşitdik ki, Mehdi Səlimzadəni Bələdiyyələr İşlər Mərkəzinin rəhbər vəzifəsindən azad edərək Göyçaya icra başçısı təyin etmişlər. Da mənim ümidlərim yenə yarımçıq qaldı. Qoçu dəstələrə mən yenidən müraciət etməyə başladım. Dəfələrlə Arif Seydovla görüşdüm. Arif Seydovun huzuruna düşmək çətin idi. Mən Göygöl, Göyçay, bir neçə rayonun kuratoru olan Arifin hər dəfə göstərişi ilə mən gedib Arif Seydovun qəbuluna düşə bilmişəm. Zeynal Nağdəliyevin şöbəsində işləyən rayonumuzun təmsilçisinin. Yoxsa heç o adamlar da qəbul etməyə özünə rəva görmür. Rayona onu təyin edəndə Ramiz Mehdiyev, yəqin ki, onu rayona icra başçısı yox, rayona kral təyin etmişdi. Rayonumuzun şahıdır o. Yəni, məndə çox sübutlar var. Arif Seydovun, nə bilim, bağ torpağını çəkmişəm. Arif Seydovun bir neçə evini gedib çəkmişəm. Arif Seydovun satıb milyonlar yığdığı torpaqları çəkmişəm ki, yəni, pulun varsa, ala bilərsən. Amma vətən uğrunda ölübsənsə, xəsarət alıbsənsə, şəhid olubsənsə, əlil olubsənsə, veteran olubsənsə, bu mümkün deyil. Vətən uğrunda ölmək də olar, vətənə borclusan.
Amma vətən sənə bir qarış torpağı verməz, əgər sənin rüşvət verməyə imkanın yoxdursa. Nəsə, keçin. Mən evimizə anam öldükdən sonra bu uzun müddətli müalicələrə görə anamın borcları yığılmışdı. Satdım, onu ödədim. Və evsiz qaldım da gəldim Bakıda uzun müddətdir ki, dayılarımın evində yaşayıram. Yəni, deməli 2008-ci ilin oktyabrından mən dayılarımın evində yaşayıram. Bunu hər kəs təsdiqləyə bilər. Hal-hazırda da, yəni yenə daimin evidir. Həmən o veteran babamın həyat yoldaşının yanında qalıram və onun 230 manatlıq təqaüdünə şərikəm. Heç bir yerdə işləmirəm. Və mən bundan sonra başladım daha iri yollar axtarmağa. Bu Mehdi Sərimzadə işdən çıxdıqdan sonra yenidən ombudsmanla mən görüşdüm. Ombudsman hələ Zahir Ərzadə təyin edilmişdi Mehdi Sərimzadənin yerinə. O da xəstə oldu uzun müddət. Onu hər kəs bilir. İşində tapılmırdı belə elə. Bir zülümlə işinə çıxdıqdan sonra mən bir dəfə onun qəbulunda oldum. O Zahir Ərzadə heç vətəndaşları qəbul eləməyi bacarmırdı. O da əhatədə olan bir dənə Arif Seyidov kimi bələdiyyələrin bir kralı təyin edilmişdi. Agresiv bir insan idi, onu tanıyanlar bilir. Nəsə, get, mən heç nə eləyəmərəm. Sən regionala tapşıracağım, orada Kəmaləddin Həsənov sənə köməkliyə edəcək. Kəmaləddin Həsənovun da dəfələrlə qəbulunda olmuşam. Bu məsələdən sonra heç bir nəticə yoxdur. Və mən başladım dayanmadan rəsmi müraciətlər etməyə. Şəxsən öz əlimdən əksəriyyətini prezident aparatının poştuna elə olub ki, aylarla hər gün atmışam. Hər gün. Mənim 1400-ə yaxın müraciətim. Bu və başqaları da var orada. Belə bir nəticəsiz cavablarla qalıbdır. Yəni, bundan da çox indi göstərə bilmirəm. Yəni, göstərə bilmirəm deyəndə göstərə də bilərəm. Budur, belə vəziyyətdə qalmışıq biz. Budur. Belə bir şəraitdə qalmışıq. Heç ki, mən prezident administrasiyasına, prezident administrasiyası Arif Seyid. Mən müraciətləri prezident administrasiyasına, prezident administrasiyası Arif Seyidova. Mən başladım qəbullara yazılmağa. Mən bütün prosedur qaydalarını keçdim. Ölkə rəhbərinin xalası onun qəbuluna heç cür düşə bilmədi. Yəni, müavinlər də məni qəbul etdi, özü qəbul edib, məni bir köməkli edə bilmədi. Məni Ədliyyə Nazirliyinin katibi də qəbul etdi. Yəni, nəticə olaraq heç nə mənə köməklik göstərilmədi. Və mən 2016-cı ilin avqust ayının 20-si idi, səhv eləmirəmsə, ya 22-si idi. Fikrət Məmmədovun Göygöldə qəbulu keçirilirdi. Getdim həmin qəbula. Həmin qəbulda 200-ə yaxın insanlar var idi Heydər Əliyev mərkəzində. Onlardan ən yaxşı halda 5 nəfərini Fikrət Məmmədov qəbul etdi. Və Fikrət Məmmədov çıxdı getdi. Mən yenə qaldım müavinlərin ümidinə. Hansı ki, həmin müavinlər mənə əvvəlcədən də tanıyırdılar. Narahat olma, Elnur, sənə biz lazımı köməyi edəcəyik. Başçıya nə bilim bu vətən, başçı müavinlərinə sitarlar. Göstəriş verdi ki, bu vətəndaşın problemin aradan qalxmasına köməkli edin. O cümlədən Mikayıl Hacıyevə göstəriş verildi. Amma heç bir nəticə bu gün də göstərir ki, yoxdur. Ona görə ki, qoçular, mən bunlarla 2006-cı ildə Göygöldə torpaq mübahisəsinə başlayanda hələ 9 il növbədən sonra Göygöl rayonunda torpaq 300 manat, 360 manat civarındaydı. Yəni, araşdırsalar dəqiq biləcəklər. Amma mən valideynimin haqqı olduğu üçün bunun üzərində mübarizə apardım ki, yox, bu torpaq mənim valideynimin haqqıdır. Bu çatmalıdır.
Yəni görüm Azərbaycan hökumətinin vətəndaşa verdiyi dəyər necədir? Biz torpaqları işğal altında olan dövlətik. Mən sabah bu Qarabağ uğrunda gedən döyüşlərin xidmətçisiyəm. Azərbaycanın nəşəriyəm. Görün mənim valideynlərimə hansı qiymət verilir ki, bu dövlət tərəfindən. Sabah görün mən bu ölkənin əsgəri olmağa hazır olmalıyam mı, yoxsa yox? Niyə Arif Seydovun oğlu, oğlunun avtomobil kolleksiyası milyonlarla ölçülə bilir? Arif Seydovun belə mal firması ola bilir. Arif Seydovun hektarlarla ferması ola bilir, mal bazarı ola bilir. Gəncə mal bazarı deyilən mal bazarı rayon icra hakimiyyəti başçısı Arif Seydova məxsusdur. O cümlədən Arif Seydovun rayonda xəstəxananın ətrafında aptekləri, mağazaları, yəni bunu hər kəs sübuta yetirə bilər. Və mən gördüm ki, şey eləmirəm, mən orada stres də yaşadım, mənə həmin generallar su da verdilər, nə bilim, həkim mənə o naşatır da nədə ondan burnuma sıxdı, neynədi, biraz özümə gəldikdən sonra daha Fikrət Məmmədov gedib, mən nə etməliyəm, mən də çıxıb getməliyəm. Elə gedirdim, bir də gördüm Fikrət Məmmədovun avtomaşını 10AO002 Göcür rayon məhkəməsinin qarşısındadır. Və mən orada gözlədim. Fikrət Məmmədov oradan çıxanda Fikrət Məmmədova bildirdim ki, Fikrət Məmmədov məni dinlə. Fikrət Məmmədov Arif Seydovla bir yerdə məhkəmə binasından çıxmışdı. Mən bunu deməklə rayon icra başçısının göstərişi əsasında rayon polis rəisinin Gəncə Regional Ədliyyə İdarəsinin işçiləri tərəfindən, bir də xanımlar polisləri tərəfindən mənə ən azı orada nə qədər ədliyyə və polis işçiləri var idisa, hamısı qollarımdan, başımın tükündən belə tutmuşdular ki, Fikrət Məmmədov üçün xoş olsun. Və mən dayanmadan Fikrət Məmmədova fikirlərimi bildirirdim. Başqa general var idi, o da mənə tanıyırdı Fikrət Məmmədovun yanında olan. O, Elnur yaxşı gözlə, dayan, belə elə, biz sənə söz verdik, kömək eləyəcəyik. Və mən Fikrət Məmmədova bir sıra sözlər dedikdən sonra Fikrət Məmmədov utandığından qayıtdı ki, buraxın onu. Və onlar məni hamısı çəkildi, buraxdı. Amma Fikrət Məmmədov mənə dedi ki, narahat olma, sənə lazımı göstəriş. Verilirdi, sənə köməkliklər olunacaqdı. Mindi maşınına çıxdı, getdi. Yəni, ondan sonra yenə Ədliyyə Nazirliyinə dəfələrlə mən yaxınlaşdım. Məni Fikrət Məmmədov qəbul etmədi. Yəni, Fikrət Məmmədovun hüzuruna düşmək çox ağır məsələdir. Nəinki Fikrət Məmmədovun, sizə bildirirəm ki, Arif Seydovun qəbuluna mən düşə bilmirdim. 21 yaşında gənc idim, 2006-cı ildə. 80 yaşında qoca nənəm o devirdə sürüyüb mənə aparmışdım ki, mən qəbula yazdır. Və bildirim ki, mən ondan sonra kabinet ministrə yaxınlaşdım, Əli Əhmədova müraciət elədim, Abid Şərifova müraciət elədim, saxta qəbunlar keçirilirdi, göyə gedirdik, heç kim yoxdur. Bir dəfə mən Əli Həsənov tərəfindən qəbul edilmişəm, o da küçədə, yəni kabinet ministrin qabağında məcbur köçkünlər aksiya keçirdi. Elə həmən yer günü mən də gəlmişdim növbəyə, onların sayəsində sağ olsunlar. Mən də məktubumu Əli Həsənova verib və mən dinləməsinə nail olmuşdum da, belə deyim. Ondan sonra Hacıbala Talıbov bu Baş nazirin mavini olanda şəxsən məni qəbul edibdi, mən bunu yəni, deməyə bilmərəm. Sonra bu məsələ ilə bağlı baş prokurorluqda da qəbullarda olmuşam, müəyyən qəbullarda. Baş prokurorluq mənim
problemi görür prokuror ona göndərsə də bu təsadüf edibdi təxminən 2017-ci ilə. Görür prokuror məni qəbul etmiş. Həmin prokuror bu gündə xidmət göstərir və bildirmişdi ki, mən Arif Seyidov gələ heç nə eləyə bilmərəm, mən bu rayonun prokuroruyam. Mikayıl Hacıyevi çağırıb onun izahatını alacağım. Yəni, mən əminliklə buradan bildirirəm ki, Mikayıl Hacıyev hələ də orada çağırılmayıb, izahat da alınmayıbdır. Yəni, o prokurorun orada səlahiyyəti çata bilməzdi. Çünki icra başçıları vəzifəyə təyin ediləndə onlara sərbəstlik verilirdi. Sonra mən Mədəd Quliyev Dövlət Təhlükəsizlik Xidməti rəisi olduğu müddətdə Mədəd Quliyevə rəsmi müraciət etdim ki, məni qəbul etsin, məni qəbul etmədi. Məni Göygöl Təhlükəsizlik Xidmətinin əməkdaşları qəbul edilədi. Göygöl Təhlükəsizlik Xidmətinin əməkdaşları məni dəvət elədi və mən getdim orada qəbula yazıldım. Həmin günə təsadüf edir, prokuror da həmin gün mənim qəbul edibdir. Hər ikisi eyni günə təsadüf edir. Və Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları mənə bildirdi ki, bizim hər şeydən xəbərimiz var, biz araşdırmışıq. Və mən Mədəd müəllimə anamın hərbi biletinin 17 il mənim anam Azərbaycan və Sovet ordusu sıralarında xidmət etmişdi. Onları təsdiq edən sənədlərin hamısını Mədəd müəllimə də göndərmişəm, bütün aidiyyat qurumlara da. Administrasiyada həmən sənədlərin surətləri bəlkə də yüzlərlədir. Çünki mənim 1400 müraciətim var, onun haradasa 1000-dən artığı administrasiyadır. Prezidentin adınadır, xanımın adınadır. Dəfələrlə məlahətin qəbulunda olmuşam. Bu, Mehriban Əliyevin qəbul deyilən bir qəbul keçirilir orada. Məlahət də hər dəfə vədlər versə də bilirik ki, məlahətin qəbulu bir dəftərxana rolunu oynayır, məktubları yığır və göndərir prezidentin icra şöbəsinə. Onun da heç bir faydası olmamışdı. Mənim bütün müraciətlərim birbaşa gəlir, Arif Seyidovun üzərinə düşürdü. Və mən belə bir qərara gəldim ki, 2017-ci ilin sentyabrın 27-sində Lütfzadənin dəfn günü idi. Getdim Fəxri Xiyabana. Mən Azərbaycanın hər bir vətəndaşı üçün hər bir şey etməyə hazıram. Lütfzadə də Azərbaycanın seçilən şəxslərindən olduğu üçün getdim onun dəfnində iştirak etməyə. Və buradakı təsadüf onu göstərdi ki, Ramiz Mehdiyev də oradaydı. Dəfn bitdikdən sonra Fəxri Xiyabandan biz çıxanda, Fəxri Xiyabanın qapısından çöldə mən Ramiz Mehdiyevə dəfələrlə müraciət etdim ki, Ramiz müəllim məni dinlə. Yəni, Dövlət Təhlükəsizlik Xidmətinin qarşısıdır ora. Yəni, orada mən inanmıram ki, Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları olmaya bilməzdi. Onlar da görəsi idi ki, orada mühafizəçi mənlə çox mübahisələr etdi. Amma mən fikirlərimi Ramiz Mehdiyevə çatdırdım. Yenə heç bir nəticə olmadı. Çünki icra başçılarının vəzifəyə təyin edilməsini prezidentin qarşısına Ramiz Mehdiyev qoyub. Ramiz Mehdiyevin seçimlərini prezident imzalayıb. Və Ramiz Mehdiyev öz təyin etdiyi şəxsin ayağını ömür boyu tapdalayası deyildi. Ramiz Mehdiyev çıxıb getdikdən sonra mən Qəndər Paşayevə yaxınlaşdım. Çünki ondan əvvəl dəfələrlə Qəndər Paşayevəyə rəsmi müraciət etmişəm, məni qəbul etsin və mənim problemimi kömək etsin. O, Heydər Əliyev fondunun rəsmisidir, vəzifəli şəxsidir. Və Qəndər Paşayevə məni dinlədi və bildirdi ki, mən heç nə edə bilmərəm. O cümlədən də 2006, 2007, 2008-ci illərdə, 2010-cu illərdə, 2012-ci illərdə mən rayonun deputatı Röyşün Şükürolur Zayevlə, hal-hazır ki, Qasim komissərdir, dəfələrlə görüşmüşəm. Hər dəfədə vədlər versə, vədlərinə sadiq qalmışdı, sağ olsun. Yəni, icra edilməmişdi. Vətəndaş olaraq mən də devlətdən üzülürüm. Nə qədər olar ki, haqsızlıq görməyəsəm, görməyəsəm, mən qatıldım oktyabr mitinglərinə. Vətəndaş oldu.
Ve mən 2017-ci ilin fevral ayında Bakubus MMC-yə işə düzəlmişdim. Havalimanına işləyirdim. Həmin işlədiyim devirdə də Bakubus MMC-nə 0 qəpik də olsa zərər vurmamışam. Və bu mitingdə mən iştirak etdiyim üçün ən qısa, mən deyim ki, bir həftə ərzində mənə elə problemlər yaşatdılar ki, məni işdən azad etdilər. Məni işdən azad etdilər ki, sən mitingə getmirsən belə elə. Mən bildirdim ki, mən mitingə getmişəmsə belə getmişəm birincisi. Mənim haqlarım tapdalanıbdır. Ona görə də mən gedib haqqımı tələb etmişəm. İkincisi də ki, mən azad ölkənin, azad vətəndaşıyam. Ölkə rəhbərinin icazəsi olmadan Hacı Balav Talibov bu məsələyə heç icazə verə bilməzdi birincisi. Hacı Balav Talibov icazə verir, mən də getmişəm. Bu sualı Hacı Balav Talibov da mənə verdi ki, niyə mitingə getmirsən? Mən ona da dedim ki, Hacı Balav müəllim, siz icazə verdiniz, mən də getdim. Verməzdiniz, getməzdik. İcazəsiz mitinglərdə mən iştirak etməmişəm və icazə olubdur, getmişəm. Nəsə, bu da qayıtdı ki, hə, mən sənə kömək edəcəm, gelişini bərpa edilərsən. Mənim işimlə bağlı Azərbaycanda məhkəmə çəkişməsi düz 2 il çəkdi. Deməli, Suraxanı məhkəməsində mənim işimə baxıldı. Bakubus MMC-nin qeydiyyat üzrə Səbail rayonda olduğu üçün icra hakimiyyətində bildirdi ki, bizim bu məsələ Səbaildə baxılsın. Mən etiraz etmədim və Səbaildə baxıldı. Səbail məhkəməsi saxta qərar verdi. O qərar verdi ki, Bakubus MMC mənə rəsmi şəkildə işdən çıxarılmamı verməmişdən əvvəl yaşadığımız hüquqi dövlətin sirlərinə baxın siz. Mən qeyri-rəsmi gəlib bunlara deməli idim ki, ay hakim, məni işdən çıxardıblar. Elə bir şey görmüşsünüzmü? Yox. Mən rəsmi sənədlərimi əlimə aldıqdan sonra ki, həqiqətən Bakubus MMC-dən mən işdən çıxarılmışam. Suraxan məhkəməsinə müraciət etmişdim. O cümlədə mən həmin devirdə dərhal, elə oktyabr, sentyabr aylarında mən ombudsmanı xəbərdar etdim ki, bunlar məni işdən çıxartmaq istəyirlər Elmirə Süleymanovanı. Yəni, araşdırılsa görüləcək. Və Əmək Nazirliyini də xəbərdar etmişdim dərhal. Baş prokurorluğu da xəbərdar etmişdim dərhal. Prezident administrasiyasının prezidentin adına rəsmi məktub da göndərmişdim ki, mənə bu haqsızlıqlar olub, mən də vətəndaş olaraq etirazımı bildirmək üçün mitinglərə getmişəm. Və mitinglərə getmişəm, orada da iştirak etmişəm. Buna görə də mən işdən çıxarılmışam belə də ətraflı məlumatlar verilmişdi. Buna baxmayaraq, Azərbaycanın ədalətsiz məhkəməsi işə baxmadı, verdiyi apellyasiya məhkəməsi qərarı qüvvədə saxladı. Azərbaycanın ən ədalətli sayılan bir hakimi var. Deyirlər hələ 06 maşında gəzir o, yəni VAZ-2107 markalı avtomaşında. Həmin ədalətli hakim də qorxusundan ölkə rəhbərinin şirkəti hesab edilir. Bakubus MMC-nin. Ona görə o da qorxusundan qərar qüvvədə saxladı, biz Ali Məhkəməyə verdi. Ali Məhkəmə baxdı ki, heç bir matif yoxdur, yenidən apellyasiya məhkəməsinə qaytardı ki, bu məsələ yenidən baxılsın. Hakim apellyasiya məhkəməsində baxanda da 2019-cu ildə Bakubus MMC-nin əməkdaşına bildirdi ki, mən sizə 14 gün vaxt verirəm. Gedim, vətəndaşlar razılığı üçün bu məsələ Avropa Məhkəməsinə getməsin. Yəni, bu burada deyir ki, onlar qərar bildiriblər ki, mən işə gəlməmişəm. Mən də həmin günü iş günüm olmayıbdır. Çünki bizdə vərəqələr var, aylıq verilirdi ki, ayın hansı günləri işləsən. Bunlar onu bəhanə gətirirlər. Yəni, mənim həmin günü də iş günüm olmayıbdır, daha doğrusu. Bunlar onu qarşıya qoymuşdular və sonra da gördülər o. Alınmır, hakim də tutdu şeyi bəhanə elədi ki, sən 3 aydan sonra rəsmi məktub alırsan ki, sən işinə çıxarılırsan, sən niyə vaxtında müraciət edə bilirsən? Və mənimdə heç bir sənət olmadan mən necə müraciət edə bilərdim?
hüquqi dövlətdə yaşayırsa buna hüquqi qiymət verirsin. Və Və 14 gündən sonra hakim yenidən məhkəməni açdı və həmin sözləri deyən ki, burada heç bir motiv yoxdur, gedin vətəndaşla razılaşın, vətəndaş geri işə bərpa eləyin, bu vətəndaş işdən çıxarıla bilməz və həmin hakimə sifariş hardan gəlmişdirsə, heç Baku Pus MMC-nin nümayəndələri orada yox idi, qərarı qüvvədə saxladı. Biz yenidən Ali Məhkəməyə verdik, Ali Məhkəmədə təkrar gəldiyi üçün o da qüvvədə saxladı və biz həmin məsələni hal-hazırda Avropa Məhkəməsini göndərmişik. Mən bildirmək istəyirəm ki, mənim hər iki valideynim yax üzvüydü. Və mən bildirmək istəyirəm ki, mənim hər iki valideynim Azərbaycan ordusunun Azərbaycan torpaqlarının işğalının müdafiəsində xidmət göstərdi. Mənim atam Füzulidə gedən döyüşlərdə iştirak edirdi. Mənim anam Beyləqanda yerləşən ən sayılı hərbi hissədə xidmət edirdi. Rabitəçi olubdu. Erməni dilini mükəmməl bildiyi üçün Azərbaycan dilinə tərcümə edirdi. 5 ay 12 gün Beyləqanda xidmət çəkmişdi. Bu şərəfsiz Mikail Hacıyev və Arif Seyidov hələ anlaya bilmiş ki, bu evlatları fərari olan Mikail Hacıyev, vətənin dar günündə evlatlarını Türkiyəyə gizlədən Mikail Hacıyev, o cümlədən yaşı xidmətə çatan Arif Seyidov aiddir bu. Niyə gizlənmişdiniz o vaxt? Mikail Hacıyev deyir ki, hər adama biz torpaq verə bilmərik. Belə çıxır ki, bunlara hələ çatmır ki, döyüş bölgəsinə büyün çatarsan, Büyün də ola bilərsən. Hələ bunlara bu çatmır. Büyün də əlil ola bilərsən. Və yaxud da 10 il xidmət edərsən, sənə heç nə olmaz döyüşlərdə. Bunlar belə insanlardır. Mən qeyd edim ki, mənim hər iki valideynim yap üzvüdür. Təkrarçılığa yön verirəm. Və bu məktubu Baxın, bu növbəliyi təsdiq edən şəxs Göygöl rayonunun mənim anamı şəxsən növbəyə götürəndə şəhər icra nümayəndəsi olmuşdur. Şəxsən bunun imzası ilə mənim anam torpaq növbəsinə götürülmüşdür bu Turan Əliyevin. O cümlədən bu Turan Əliyevin iştirakı ilə bizim evə qutca verilmişdi və mən bələdiyyədən torpaqlarımı tələb eləyəndə Turan Əliyev öz imzası ilə mənə Göndərib ki, sizin ananız Göygöl şəhər bələdiyyəsində torpaq növbəsindədir. Xanlar rayon icra hakimiyyəti başçısının birinci müavini Turani Əli. Nə demək istəyirəm? Mən hər iki valideynim yap üzv olmağına baxmayaraq, yap üzvləri mənim başıma çox zülümlər açdı. İlham Əliyevin etimad göstərdiyi məmurlar mənə çox sürümlər açdı. Əli Əhmədov mənə istəsəydi kömək edə bilərdi. Bu Göygöl rayonunun, o cümlədən Turan Əliyev, Yeni Azərbaycan Partiyası təşkilatının sədridir. İcra başçısının birinci müavini olmağına baxmayaraq, Fövqəladə Hallar Komissiyasının sədridir. Yap məni qazana bilmədi, amma yap istəsəydi məni qazanıb yapçı edə bilərdi. Mən küskün olduğum üçün və Deməli, 2018-ci ilin fevral ayında Xocalı abidəsinə ziyarət etməyə gedirdim. Orada prezident yürüyüş keçirdirdi. Mən də istədim o yürüyüşə qatılam. Məni qoymadılar. Və mən bir az gözlədim. Sonradan yürüyüşə qatıldım və orada gördüm ki, bir qrup insanlar var. Və baxdım ki, burada akademik Cəmil Həsənli var və Əli Kərimli var, o cümlədən bir sıra alimlər, keçmiş deputatlar, ədliyyə işçiləri var. Mən yaxınlaşdım Əli Kərimliyə və
Əli Kərimdən kömək istədim. Hə, və 2018-ci ildə mən Azərbaycan Xalq Cəbhəsi Partiyasının 2018-ci ilin oktyabrında sıralarına qoşuldum. Fevralında Əli Kərimli ilə görüşmüşdüm, amma oktyabrında Azərbaycan Xalq Cəbhəsi Partiyasının sıralarına qoşuldum. Və qeyd edim ki, 2019-cu ilin yanvar mitingləri ərəfəsində icazəli mitingdə mən 19 yanvarda iştirak etmişdim. Və bundan dərhal sonra Göygöl rayonunda bizim 2008-ci ildə yox, 2009-cu ildə satdığımız evə hücum çəkilmişdi. Bu barədə mən məlumat vermişəm. Mən axtarmışdılar ki, güya mən ölkənin, nə bilim, dağdanıyam, sökəniyam, tökəniyam bilmirəm. O boyda rayonu bir dənə mən mitingdə təmsil etmişdim. Görün, biz nə gündə yaşayırıq, hansı səfalətdə yaşayırıq. Və mən bu barədə dərhal məlumat verdim. Onu da bildirim ki, indi yadıma düşür. Mənim ulularımın qəbrini Arif Seyidov qəbirsanlığı bələdiyyəyə verib ki, bələdiyyədə biznes açın. Mənim ulularımın qəbir boş yer yox, qəbir satılmışdı. Qəbir satışa çıxarılmışdı. Qədim qəbir, Azərbaycan xalqı eşidin. Bu barədə də video görüntüm olub, o cümlədən polislərin barəsində. Mən dərhal polislərə xəbərdarlıq etdim ki, siz məni axtardığınıza gedin, onlara cinayət işi açın. Və dərhal Bakıya qayıtdım. Bakıya qayıtdıqdan sonra prezidentin adına rəsmi müraciət etdim ki, mənim ölülərimin qəbirlərinin birbaşa üzərindən hasar çəkilibdir. Qədim qəbirləri. Kəl Əziyev satışa çıxardı qəbiri. Onu da qeyd edim ki, o qəbir sanlığa da, yəni dəqiq araşdırmaçılar olsa, görəcəklər ki, ən birinci ilə 48-ci ildə Qərbi Azərbaycanın Kiravakan deyilən rayon ərazisinin Gözəldəri kəndindən mənim nənəmin babası, dayısı və babasının qardaşları ailələrindən köçmüşdü. Elə ən birinci də mənim nənəmin babasının bacısı, babası və qardaşı həmin qəbirsanlıqda dəfn edilirlər. Zeynalovlar deyirlər onlara. O qəbirsanlıq onların üzərində salınıbdır. Mümrayon qəbirsanlıq olurdu. Və dərhal bələdiyyələr leş mərkəzinə getdim. Məni Fazil Məmmədov qəbul elədi. O cümlədən mən Ariflə danışdım, Göygölün kuratorundan. Dərhal göstəriş verdi, Arif Seydov birbaşa yığdı və mən də xətt olulu, onunla da danışırdı. Prezident administrasiyasında göstərişlər verildi və mənim iştirakımla həmin qəbirin üzərindən çəkilən hasar söküldü. Həmin qəbirlər Mikail Hacıyev və Arif Seydov əsarətindən xilas edildi mənim sayəmdə. Və mənə köməklik göstərən Arif və Fazil Məmmədovun sayəsində. Bu rolda ən güclü, bu yolda ən güclü rolu olan Arif müəllim oldu. Ona da təşəkkür edirəm. Amma mənə torpaq verilməsinə hələ bir kömək edə bilmir. Çünki o şəxs mənə bir dəfə bildirmişdi ki, yəni Zeynal müəllim mənə göstəriş versin, mən Göygöldə gelib yoxlama aparıb və sənə problemini həll edə bilərəm. Çünki bizə icazə verilmir, biz icrabaşlarının işinə qarışaq. Bunlar necə kuratordur ki, bunlara icazə verilmir, icrabaşlarının işinə qarışsınlar. O cümlədən, mən polis axtardı, o yan bir yan, təzdən orada polis rəisinə qədər mənlə danışdılar. Mavini, əməliyyat rəisi, sahə müvəkkili öncə, sonra əməliyyat müvəkkili, sonra mavin, sonra rəis. Sonra rəis mənə qayıtdı ki, sən bir də telefonla danışırlar, mitinglərdə iştirak edirəm. Mən ona dedim ki, get onu Arif Seydov deyilən ki, mənim 20 ildə problemim yaradan qalxmır ki, mən də necə edib mitinglərdə iştirak edirəm. Məni hədələdi ki, sənin qohumların kimdir burada, mən onlarla danışaram. Mən bildirdim ki, mənim qohumlarım gedin hərbi hissə ilə üzbəyüz. Göygöl rayonunda
Orada böyük bir villalar salınan məhlə var. Orada minlərlə villalar var. O villalarda mənim dedim anamı da tapa bilərsiniz, babamı da tapa bilərsiniz, qohumlarımı da tapa bilərsiniz. Hansını istəsəniz taparsınız. Onlarla danışarsınız, problem deyil. Çünki mənim Göygöl rayonunda heç kimim yoxdur hal-hazırda. Yəni mən ailənin yeganə evladı olmuşam. Bunların əli boşda qaldıqdan sonra mən hal-hazırda nənəmlə yaşadığım Zabratda mənim polis bölməsinə dəvət etdilər və bildirdilər ki, sən mitingdə niyə iştirak edirsən? Bizə izahat ver. Mən ətraflı izahat verdim ki, birinci növbə mən bu məsələ ilə bağlı bütün qurumlara 12 ildir müraciət edirəm. 12 ildən hələ biraz artıq müddətdir, heç bir nəticə yoxdur belə ilə. Hətta işdən çıxarılmışam. Mənim işim yox, gücüm yox. Hətta bu indi verilən bu 190 manat sosial ölməmək üçün Sosial Müdafiə Nazirliyinə ayrılmış vəsaitdən yararlana bilməmişəm. Mən hal-hazırdan danışıram, yəni. Onlar bildirdi ki, narahat olma, hər şey həllini tapacaq, sizə köməkliyə ediləcək. Və hələ də 2019-cu ilin yanvarına bugünə qədər mənə heç bir köməkliyə edilmədi. Hal-hazırda mən işləmirəm və qeyd edirəm ki, mən bu mübarizədən geri çəkilməyəcəm. Mənə çatası torpaq sahəsi hansı yolla olur olsun verilməlidir. O mənim valideynlərimin haqqıdır. Arif Seyidovun 1000 hektarlarla Göygöl ərazisində torpağı ola bilir. Mən vətəndaş olaraq 600 torpaq ala bilmirəm. Mikail Hacıyevin 100 hektarlarla torpağı ola bilir. Mən vətəndaş olaraq 600 torpaq, hər ki valideyni torpaq uğrunda gedən döyüşlərdə iştirak edən gənc ala bilmirəm. Və Göygöl polis rəisi belə qərara gəlib ki, məni satdığımız evin sahibini çağırıb, təhdid ediblər ki, nə bilim, məhkəməyə müraciət edək, biz sifarişini verəcəyik. Onu evdən qeydiyyatdan çıxart. Rayonda heç o bir dənə də adı hallanan şəxs mitinglərdə iştirak edən o da olmasın, rayon təmiz olsun. Faktiki hallar onu göstərir ki, bugün həbs edilən icra başçıları, nə bilim, nazir və nazir mavinləri, faktlar bunu göstərir ki, Göygöldə də heç nə ondan geri qalmır. Göygöl icra başçısı baş dələduz korrupsiyoner Arif Seyidovdur. Mən indi çəkilişdə verəcəm ki, görəsiniz ki, həqiqətən Arif Seyidov nə qədər fondda olan torpaqları satıb. Fondda olan torpaqları, satışa çıxarılan torpaqları yox. Amma mən 600 torpaq satmır. Və mən 2010-cu il 26 oktyabr 2010-cu il tarixdə Göygöl rayon polis şöbəsinin pasport qeydiyyatı şöbəsinə yaxınlaşmışdım ki, məni polisə qeydiyyata salın. Mən evi satmışam, həmin evdən məni qeydiyyatdan çıxarın və polisə salın. Onlar mənə belə bir sərəmcam verdilər ki, bu sərəmcama xahiş edirəm. Baş prokuror və vilayət Eyvazov o cümlədən Dövlət Təhlükəsizlik Xidmətinin rəisi və Ədliyyə Naziri Fikrət Məmmədov baxsınlar və görsünlər ki, bu nədir. Mənə Göygöl polis şöbəsi, pasport qeydiyyat şöbəsindən bu verildi ki, yəni səni heç kimi oyunlarına qeydiyyatdan çıxara bilməz. Mən çox israr etdim ki, məni çıxardın qeydiyyatdan, ora salın polis şöbəsinə. Onlar bunu etmədilər və 2020-ci ilin fevral ayının 17-sində mənim pasportumun, yəni şəxsiyyət təsdiq edən sənədimin müddəti bitmişdi. Müddəti bitmişdi. Budur. Yəni, görün, müddəti bitirdi. Və mən 3 saylı yasama nasan xidmətinə yaxınlaşdım ki, mənə şəxsiyyət təsdiq edən sənəd verilsin. O cümlədən də xarici pasport. Onlar bildirdi ki, sənə şəxsiyyət təsdiq edən sənət heç verilir ki, pasportda verilər.
Və mən bu barədə bir göstərdilər ki, yəni mənim xəbərim olmadan məhkəmə keçirilmiş Gəncə İqtisad Məhkəməsində və mən qeydiyyatdan çıxarılmışam. Və mən bunu onu da bildirdim ki, Göygöl Polis Şöbəsinə rəsmi müraciət edim. Mən orada qeydiyyat əsasında və mənim şəxsiyyət təsdiq edən sənəd verilsin. Və bu xanım məni asan xidmətdə qarşılayan yani gülər üzlə həmən xanım yazdı, rəsmi məktubuydu, nə idi, portalla göndərdi Göygöl Polis Şöbəsinə. Üzərindən 2 aydan çox bir müddət keçsə də, mənə həftənin 4-cü günü, yəni ayın 7-sində, 7 may tarixində asan xidmətdən mənə zəng edildi ki, Göygöl Polis Şöbəsi sizin Göygöl rayon ərazisinə qeydiyyata düşməyinizə, o cümlədən də Göygöl Polis Şöbəsinə qeydiyyata düşməyinizə imtina göndərdi. Bunu Daxili İşlər Nazirliyinin araşdırmasını tələb edirəm və polis rəisinin layiqli cəzasını almasını istəyirəm. Və mən 2 ay bundan əvvəl asan xidmətdən çıxdıqdan sonra dərhal insan hüquqları üzrə müvəkkil Səbinə Əliyevaya rəsmi teleqram göndərdim ki, Səbinə xanım mənə bu, mən bilirdim məsələ nədir, bu barədə köməkliyə edilsin. İndi aralar da qarışıqdır, özür dilirsiniz, pandemiya ilə əlaqədar. Hələ heç bir cavab gəlməyibdi mənə, nə ombudsman aparatından o barədə, nə də Daxili İşlər Nazirliyindən. Və mən ombudsmana müraciət etmişdim ki, məni şəxsən qəbul etsin. Mənə 2 dənə o barədə cavablar gəlib ki, yəni aparata yaxınlaşın, amma mən aparata, ombudsmanın aparatına dəfələrlə yaxınlaşmışam, 2 dəfə yox. İkinci müraciətdə də bildirib ki, şimdi pandemiya ilə əlaqədar qəbul keçirilmir. Yəni qəbul olanda Səbinə Əliyeva çox güman ki, məni qəbul edəcək şəxsən özü və mənim problemlərimə özü qiymətlənməsi üçün göstərişlər və tapşırıqlar aidiyyət şəxslərə veriləcəkdir. Mən vətəndaş olaraq haqqımı kimdən tələb? Yaxın üzvü olan valideynlərimin haqqını yap səlahiyyətlərindən bu gün hakimiyyətdə onlardan tələb etməli idim və heç bir nəticədə mən kimi 18-ci ilə qədər, 17-ci ilə qədər əldə etmədim. Mənim 1400-dən artıq müraciətim göz qabağındadır faktik olaraq. Mən də Azərbaycan Xalq Cəbhəsi Partiyasının sıralarına qoşulmuşam. Mən Azərbaycan vətəndaşıyam. Mən iqtidar ailəsində doğulmuşdum. Mən kommunist ailəsində böyümüşəm. Kommunist ailəsindən sonra yapçı ailəsində böyümüşəm. Və yap məni özünə yox, çölə atmışdı. Və mən çöldə də əqdəli insanları taparaq onlarla mübarizəyə qatlaşmışam. Hal-hazırda 35 yaşdan artıq yaşım var. Evim yox, işim yox, ailəm yox, ailə üzvlərim yox. Yap hakimiyyətinin qurbanlarından, qazananlarından yox. Görün mən nə səfalətlər çəkirəm, nə rəzalətlər çəkirəm ki, mənim dövlətim şəxsiyyət təsdiq edən sənədi faktik olaraq bu gün təqdim etmir, vermir. Mənim dövlətim dövlətin uğrunda gedən döyüşlərdə iştirak etmiş qadın döyüşçüsünü, 17 il Azərbaycan və Sovet ordusuna xidmət etmiş hərbi qulluqçusunu, 6 sot torpağını verməyə qadir deyil iqtidar. İnsanlara ev verilir, insanlara güzəran yaxşılaşdırılır, avtomobil verilir.
əlillərə şahid ailələrinə. Biz etiraz etmirik. Heç olmasa bu döyüşmüş qadınlara, bu döyüşmüş kişilərə, bu veteranlara az da olsa dəyər verirsin. 6 sot torpaq Arif Seyidov üçün nə böyük şeydir ki, onu vermədi. Əvvəli verili baxı. Öndə də qeyd etmişəm, yenə qeyd edirəm ki, Xanlar rayonunun Murud deyilən ərazisində anamla xidmət etmiş bir neçə şəxs bundan Xanlar şəhər icra nümayəndəliyində torpaq növbəsini ilə torpaq almışlar və heç bir təmənnə ödəmədən bələdiyyə yarandıqdan sonra və Arif Seyidov rayona başçı təyin edildikdən sonra rayonda öz başına əməllər davam etmiş, o öz başına əməllərdən birini qurbanı da mənəm, bir qurbanı da mənəm və haqqımı tələb edirəm. Mənə Sahil Babayevə buradan deyirəm ki, dərhal iş versin, dərhal iş versin. Sahil Babayev 23 saylı Suraxanı ərazi əmək müvəttişliyini çağır yanına. Sənə dəfələrlə rəsmi müraciət etmişəm, məni qəbul elə. Heç sənin peşqaların məni qəbul etməyib hələ. Sahil Babayev, qəbul elə mənim problemimlə yanaşı gör, onlar araşdırıblar mən hansı səbəbdən çıxmışam. Həmin şəxslərlə bir yerdə məni qəbul elə. Səbəbsiz yerə mən işini itirən Azərbaycan gəncəyəm. Mən gəncliyini itirən Azərbaycan gəncliyəm. Mən 35 yaşdan sonra indən belə nəyə yarayıram? Heç bir şey. Mən bu gün ailə qursam da mənim heç bir faydam olmayar evlatlarıma. Bu vəziyyətə yaşadıq mənə hazır çıxdılar. Bu vəziyyəti yaşadıq mənə Ramiz Meytiyevin kölgəsində fırlanan Arif Seyidov. Bu vəziyyəti mənə yaşadan ilk öncə Yoldaş Əliyev, Yoldaş İlham Əliyev. Mənə bu zülümləri ilk öncə yaşadan Arif Seyidov olub və hal-hazırda vəzifəsindədir. Bu rayonlarda keçirilən əməliyyatlardan ən qısa dövrdə biri də Göygöl rayonunda keçirilsin. Arif Seyidovun kim olduğu insanlara göstərilsin, təqdim edilsin və bilinsin ki, Arif Seyidov heç də o icra başlarından geri qalan biri deyildi. Mənim gəncliyim getdi. İşim yox, ailəm yox, evim yox. Mənim gələcəyim getdi. Mənim görəcəyim günlər getdi. Mənim təhsilim, ödənişli təhsilim yarımçıq qaldı. Mənim uşaqlıq illərimdə həvəslərim, ümidlərim, o uşaqlıq illərində niyyət edirsən ki, bundan olacağım, polis olacağım, ya həkim olacağım, ya nə bilim, hansısa peşən sahib olacağım. Mənim niyyətlərimi gözümdə qoydum. Hazır çıxdılar. Mənim hər iki valideynim yoxdur. Mən ölkənin də heç bir xidmətindən yararlana bilmədim. Və qeyd edim ki, mən hələ Xanlar rayonunda yaşayırdım. Bakıya gəlməyimin səbəbi də bu oldu. Həmən Arif Seyidova rəsmi müraciət etdim ki, o məktub burada da axtarıb tapa bilmərəm. Yəni, araşdırsalar görərlər. Mənə rayonda iş verilsin. Mən icra başçısının birinci müavini məktub göndərdi ki, biz sənə iş verə bilmərik, ged özün istədiyin sahəni seç və işlə. Xanlar rayonda kiçik bir rayondur. Mən kim işdən çıxardım və ya neyniyim, mənim hansı səlahiyyətim var ki, mən gedim iş tapım və işləyim. Mən getdim Tamara deyilən bir Topal Tamara ləqəbində tanınan Tamaranın huzuruna düşdüm ki, heç olmasa mənə sosial yardım verirsin. Sabesin müdürü o sosial verilən yeri. Tamara mənə qayıtdı ki, ged iş tap, işdə cavan oğlansan, sənə mən nə sosial yardım verim? Hansı ki, mən Topalçı Tamara sosialı 50-50-yə yeyirdi o devirdə. Mən onunla razılaşsaydım, o sosial ala bilərdim.
Məndən, əziz xalqım, yeni müsahibələr çox güman ki, gözlüyün görək mənə şəxsiyyət təsdiq edən sənət verilsə, əminəm ki, sizi xəbərdar edəcəm. O cümlədən, mənə çatas 600 torpağı alsam, həmin torpağı çəkib bütün Azərbaycan xalqına göstərəcəm ki, İlham Əliyev bu məsələni nəzarətə götürdü və mənə çatas 600 torpaq verildi. Və buradan Kamran Əliyevə və Dövlət Təhlükəsizlik Xidmətinin rəisinə yenidən müraciət edirəm ki, mənim sizlərə ayın 7-sində etdiyim müraciətlər baxılsın və Arif Seyidovun əməllərinə Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən ədalətli qiymət verilsin və mənim dərhal şəxsiyyət təsdiq edən sənətlə təmin edilməyim təmin edilsin. Mən bu ölkənin vətəndaşıyım. Mənim şəxsiyyət təsdiq edən sənətim bilə yoxdur. Bu rəzalətdir. Bu bir utancılıqdır ki, bir polis rəisi oradan məktub göndərir ki, ona şəxsiyyəti təsdiq edən sənədin verilməsinə imtina verir. Bu nəyi bildirir? Bu Arif Seyidovun ona verilən göstərişini icra edir. O kimdir? Bir polis rəisi. Buradan vilayət Eyvazova da müraciət edirəm ki, polis rəisi layiq cəzasını alaraq mənə şəxsiyyət vəsiqəsinin verilməsinə şəxsən özünüz göstəriş verəsiniz. Mən dəfələrlə sizə rəsmi müraciət etmişəm və sizdən istəmişəm ki, mənə şəxsən qəbul edəsiniz. Vilayət bəy, siz bunu da etməmsiniz. Çünki mən əminəm ki, bu barədə məlumat sizə verilməyibdir. Yəqin ki, indi şahid olarsınız və məni şəxsən qəbul edib mənim problemlərimlə siz də maraqlanarsınız. O cümlədən Kamran Əliyev və Əlin Ağayev. Hər üçünüzə müraciət edirəm ki, məni şəxsən imkanlarınız daxilində qəbul edəsiniz. Və Başnazir Əli Əsədova müraciət edirəm ki, imkanların daxilində məni qəbul et və dinlə. Əziz xalqım, sağ olun. Gələn müsahibələrə qədər, yəqin ki, xeyirli müsahibələr verəcəm ki, həqiqətən hökumət mənim problemlərimi öz üzərinə götürdü və həll etdi. Mən ümid edirəm ki, bunu belə edərlər. Sağ olun.